Marineoli'nin Mülki Məşğulluq Mərkəzində yaradılmış Seçki Mətbuat Mərkəzinin layihəsi çərçivəsində jurnalistlərlə və cəmiyyətlə majoritar namizədlərin görüşü baş tutdu. Görüş sual-cavab rejimində keçdi. Vahid Milli Hərəkət Partiyasının majoritar namizədi Əhməd İmamquliyev, Vətəndaş Platforması Yeni Gürcüstan Partiyasının deputatlığa namizədi Kamran Məmmədov, Azad Demokratlar Partiyasının majoritar namizədi Qiyas İsvacı suallara cavab verdilər. Əhməd İmamquliyev qeyd etdi ki, əgər qalib gələrsə, mədəniyyət və idmanın inkişafına, etnik azlıqların inteqrasiyasına, ticarətin və təsərrüfatın inkişafına əlverişli şərait yaradacaq. Görüşü təşkil edən hər kəsə təşəkkür edirəm. Cəmiyyətimizdən fəal olduqlarına görə çox razıyam. Görüşümüzə gələn vətəndaşlar fəal idilər və maraqlı suallar verirdilər. Mən bugün buraya toplaşan əhaliyə öz gələcək proqramlarımı tanıtdım. Yeni Gürcüstan Partiyasının majoritar namizədi Kamran Məmmədov açıqladı ki, onun prioritetləri qazifikasiya, su çatdırma, yolların düzəlməsi və yerlilərin işlə təmin olunmasıdır. Bugünkü görüş çox yaxşı keçdi. Gələnlərin hər birinə minnətdarlığımı bildirirəm. Maraqlı suallar verildi və lazımi cavabları verdim. Mənim prioritetim və məqsədim qalib gəldiyim halda bütün kəndləri qazla, su ilə təmin edəcəm. Yollar təmir olunacaq. Əsas məqsədim isə Marineoldə yerli sakinləri işlə təmin etməkdir. İdmanla bağlı isə Marineoldə üzgüçülük hovuzu yoxdur. Bununla bağlı da müxtəlif layihələr həyata keçirəcəyəm. Azad Demokratlar Partiyasına gəldikdə isə deputatlığa majoritar namizəd Qiyas İsvacının açıqlamasına görə qalib gələrsə yerli əhaliyə hər bir problemlərində dəstək olacaq. Marineoli əhalisinin problemləri ilə mən yaxından tanışam. Mən qalib gələrsəm, əhalinin hər bir problemlərində onlara dəstək olacam. Hər kəsə söz verirəm. Marineolinin Balaca Bəylər kəndində həyata keçən yolun reabilitasiya işlərindən və su arxlarının yanlarının düzəlməməsindən kənd əhalisi narazılıqlarını bildirir. Onların dediklərinə görə yol nazik və ensiz düzəlib. Həmçinin su arxlarının yanları düzəlmədiyindən ciddi problemlər yaradır. Əhali bu problemlərlə bərabər kənddə zibil qutularının qoyulmasında xahiş edirlər. Bizim problemimiz, birinci problemimiz bu asfalt çəkilib. Asfaltın qırağına gedən su, suvarma suyumuz, latok lazımdır. Latok olmasa bu gün qarif 3 gündən sonra asfalt qırılıb gedir. Uçan yerlər də var, uçan yerlər də var. Ondan sonra evə dönən yollarda heç olmasa 1 metro, yarım metro, 2 metro asfalt qarmaq lazımdır. Evlər, asfalt qarılıb elə ev var ki, çıxa bilmir qapısından. Maşın çıxa bilmir. Bizim problemimiz odur. Nə müraciət edirsiniz? Müraciətimiz o yerli hakimiyyətdən latok salsınlar. Nə burada bir 100 metro latok lazımdır. Çox da lazımdır. 100 metro latok, bir də evə dönən yolları bir azdan asfaltlasınlar. Balaca Bəylər kəndində yolun asfaltlama işləri icra olunur. Reabilitasiya olan yollar su arxlarına çox yaxın olduğundan müəyyən problemlər yaradır. Yaranan problemi nəzərə alaraq yolların reabilitasiya işləri bitən kimi su arxlarının təmirinə başlanılacaq.